İyi. Alcan yüneli savunmuyorsan. Siz bizim yeriniz olsun ağa. Neden ağır iyi? Gaz bunu verirse, işe bunu verirse devletimize ziyan edilsiniz. Bu ne hareket değil ya? Ay dede. Mən özü tələbələrin yataq hansını əlindən almışsınız. Ondan sonra məktəbimizi işğal eləmişsiniz. Gəlin məktəbimizə qalmışsınız. Uşaqlar, getdiyin. Dostlar, biz öz sülhümüzü, dövlətçiliyimizi, ədalətçiliyimizi qorumalıyıq. Dostlar,